Taymaq forumlarında yaranan bu panoralmal fiqur qısa vaxtda digər ortamlarda yayıldı. Slenderman ilk qorxu xarakteridir. Slendermana insanlar çox maraq göstərdilər. Təbii ki, anormal görünən ağzlı biri hamını cəlb etdi. Sizə bir qədər təqib etməsi və sizi yox etməsi Slendermanı qorxulu biri etdi. Başlanğıcda onu yaradan çıq ağlında sadəcə uşaqları qaçırması var idi. Ancaq daha sonra Slenderman işlər böyüdü, daha bilinməz şeylər etməyə başladı. Slenderman ən populyar edən şey nə də deyəndə digər paranormal yaradıqlara görə daha insanidir. Bu da cəmiyyətdə uzun vaxt fərq olunmadan qalmasına kömək edir. Slendermanın hədəfini uzun vaxt təqib eləyir, hara gedirsə ora getməyi planlayır. Siz bilsəz də, bilməsəniz də çox vaqtlər Slendermanın sizi təqib etməsi ehtimalı çoxdur. Hədəfini psixoloqisini dağıtmasından başqa fərqli olaraq bəzi işlər üçün Onun hedəfə yaxın təmasda ola bilər. Yaxın təmas halında onun yaxınlığında olan elektronika alətlər xarab olması və video çəkmə zamanı görüntünün sə görüntüdəki səslərin çoxalmasına səbəb olur. Slenderman etdikləri ilə klassik vampir xayəllərinə oxşasa da, onu o görənlərin olduğu deyilir. Məsələn, Slendermanın üzünün, işlərinin arxasında heç iz buraxmaması onu digərlərindən ayırır. Vidionu bəndisəniz like atmayın, abunə olmayadan çıxarmayın. Cətan isxirə qalsın. Bu arada videonu axıradan izləyin.